Bizlər gərəkdir ki, imamları tanımaq istəyiriksə, ilk öncə Qur'an-ı Kerimə müraciət eləyək. Tarixi hadisələrdən birini qeyd edim ki, Şam şəhərinə İmam Səccad əleyhissalam, xanım Zeynəb və Kərbəla əsirləri daxil oldular. Bir yaşlı kişi İmam Səccad əleyhissalama baxıb dedi ki, Allaha şükür olsun ki, Allah sizləri məğlub etdi və Əmir əl-Möminin Yezidi qalib etdi. İmam Səccad həmin yaşlı kişiyə dedi ki, ey qoca, sən heç Qur'an-ı Kerimi oxumusan? Həmin şəxs dedi ki, bəli, oxumuşam. İmam dedi ki, Allah Qur'anda Şura surəsinin 23-cü ayəsində buyurub ki, Qullə əsəlukum əleyhi əcran illəl məvaddətə fil qurba. Ya Peyğəmbər de, mən risalətimin müqabilində öz yaxınlarıma, əhl-i beytimə məhəbbətdən başqa bir şey istəmirəm. Həmin şəxs dedi ki, bəli, mən bu ayəni oxumuşam. İmam dedi ki, bu ayədəki fil qurba, yəni Peyğəmbərin yaxınları bizləri. Sonra imam dedi ki, İsra surəsindəki ayəni məgər oxumamısan, Allah buyurub ki, və ətizəl qurba haqqahu. Peyğəmbərə buyurur ki, öz yaxınlarının haqqını ver. İmam Səccad dedi ki, bizik Peyğəmbərin yaxınları. Sonra İmam Təthir ayəsini oxudu. Əhsab 33-cü ayəni ki, Allah buyurub ki, İnnəmə yuridullah liyuzhibə ənkumu ritsə əhləl beyt və yutahirakum tathira. Həqiqətən mənim istəyim budur ki, siz əhl-i beyti pak-pakizə qərar verim və bütün çirkinlikləri sizdən uzaq edim. Yaşlı insan, həmin şəxs, narahat oldu, təəccübləndi. Dedi, mən bu ayələri oxumuşam, amma bilmirdim ki, bu ayələrdə sizlər nəzərdə tutulmuşsunuz. Və bu işinə görə tövbə edir və haqqı tapır. Bu tarixi hadisədə, belə deyək, bir neçə dənə incə mətləb var ki, əvvəli budur ki, o yaşlı şəxs müsəlman idi. Amma azğınlığa düşməyinin ən əsas səbəbi bu idi ki, zahirən Qur'anı oxuyurdu, Qur'andan xəbəri var idi, amma Qur'an ayələrinin mənasını və təfsirini bilmirdi və əhl-i beyti Qur'andan tanımamışdı. Yəni, hər kim əhl-i beyti Qur'an-ı Kerimdən tanımazsa, doğru düzgün ayələrdən çıxarış edə bilməzsə, həmin şəxs bilməz ki, əhl-i beyt kimdir, əhl-i beytin düşmənləri kimdir.